Mənim oğlumun gəzməyinə dəstək olasınız. Oğlumun gəzmək üçün lazım olan maddə vəsait bir aylıq 900 manatdır. Özüm işləyirəm, öydə işləyən tək özüməm. Amma heç mənim maaşımış onun yanından belə çəkmək. Ona görə sizlərdən xahiş edirəm. 2 il minimum deyirlərsə 20.000 pul deyirlər də. Belə deyim, 2 illik müalicə 20.000 pul lazımdır. Kanalımıza müraciət edən Şəki rayon sakini Tural Rəhimli bildirir ki, onun 4 yaşlı oğlu nə sərbəst danışa, nə də ki yeriyə bilir. Ata deyir ki, oğlunu bir çox həkimlərə aparıb müalicə etdirmək istəsə də heç bir nəticəsi olmayıb. O bildirir ki, oğlunun müalicəsi mümkündür, lakin bunun üçün 20.000 manat pul lazımdır. Ailənin isə buna imkanı çatmır. O kanalımız vasitəsilə Azərbaycan xalqından və mərhəmətli şəxslərdən onun oğluna dəstək olmasını xahiş edir. Salam Azərbaycan xalqı, mən Tural Rəhimli, Şəki rayonunda qalıram, 30 yaşım var, 2 oğlum var, bir oğlumun 4 yaşı, bir oğlumun isə, bir oğlum isə 10 aylıqdır. 4 yaşlı oğlum Tunar, böyük oğlum Tunar nə gəzə bilir, nə də sərbəst danışa bilir. Gəzməyi yoxdur, yəni heç yerdən özü tutub durmağı, heç nəyi yoxdur. Özün əyəq üstədə heç bir yerdən stoika kimdənsə tutmamış dayana bilmir. Danışmağı da təhdik sözlər deyir, amma cümlə qura bilmir. Əqli inkişafı normaldır. Əqli inkişafda heç bir problem yoxdur. Sadəcə inkişaf ləngiməsi var. Yəni, belə deyim, 4 yaşlı uşaqdırsa, 2 yaşlı uşağın inkişafı kimi gedir. Amma hər şeyi başa düşür, hər şeyi bilir. Sadəcə danışa bilmir. Bir də ayaqlarında gücü yoxdur. Sağ ayağında güc var, sol ayağında heç gücü yoxdur. Sağ ayağının hesabını gəzə bilər. Ondan ötürü mən onu 1 yaşından bəri bütün həkimlərə göstərmişəm. Şəkinin bütün həkimləri, olsun Bakının özəl ortoped travmatoloqları, nevropatoloq, pediatrları, bütün həkimlərə baxıb, yəni hərə bir müalicə edib, ən çox da başını müalicə edib, başından heç bir effekt ala bilməyiblər. Axırda deyiblər ki, yəni bu uşağa beyni dalandırıcı heç bir dərman vermək olmaz. Çünki niyə? Mənim uşağım 2 dəfə sudurğa keçirib qızdırmadan. Bu axırıncı da bir ay qabaq keçirib skorundan zorla acilə çatdırdıq. Yəni uşaq az qala ölə bilərdi. Ona görə yəni heç bir dərman vermək olmaz. Sadəcə bunun müalicəsi uzun müddətdir, dayanmadan minimum 2 il fizioterapiya olunmalıdır və loqoped yanına getməlidir. Fizioterapiya həftədə minimum 4 və yaxud da 5 dəfə, 3 dəfə də loqoped yanına getməli ki, mənim oğlum sonda, 2 ilin sonunda gəzə bilər. Əgər fizioterapiya cavab versə, vətərlərində qısalma olmasa, əməliyyat olunmayasıdır. Amma vətərlərində qısalma olası olsa, yəni mütləq əməliyyat lazım olasıdır. Yəni, amma əməliyyatsız da gəzmək şansı var, özü də çoxdur. Ona görə sizlərdən çox xahiş edirəm. Mənim oğlumun da gəzməyinə, danışmağına kömək olasınız. Hal-hazırda oğlum Rəhimli Tunar Turaloğlu Bakıda uşaq nevrologiyasında yatır 4-cü mərtəbədə. Kim istəsə gedib maraqlana da bilər, hal-hazırda orada yatır. Sizlərdən çox xahişim var. Mənim oğlumun gəzməyinə dəstək olasınız. Oğlumun gəzmək üçün lazım olan maddə vəsait bir aylıq 900 manatdır. Özüm işləyirəm, öydə işləyən tək özüməm. Amma heç mənim maaşım onun yanından belə çəkmir.